84.900 manata Geely Galaxy M9 870 at gücü hasil edə bilir. Kaputun altında Çinlilərdən bizə xatirə qalan 1.5 litrlik turbo plug-in hibrid qurğu ilə təchiz edilmiş bir mühərrik var. İlluminativ ulduz işıqlar, burada da yuxarı gündüz işıqları var. 3 modullu LED Matrix fənərlərdir. Burada isə dönmə işıqları inteqrasiya edilmiş gündüz işıqlardır. Həmçinin burada dalğavari aktiv dönmə işıqlarıdır. Aktiv radiator barmaqlığı var avtomobildə. Ön dizaynən belə görünür. Yan tərəfi də sizə göstərsəm. Avtomobilin 21'li diskləri, pneumatik askı sistemi, maksimal komplektasiyadır. Lidar skaneri, 11 ədəd təhlükəsizlik üçün kameralar yerləşdirilibdir. Salon, belə bir interyer var avtomobildə. Lazım bütün informasiyalar bu nəzarət panelində və head-up displeydə göstərilir. Belə bir böyük monitor var avtomobildə. Həmçinin ön sərnişin üstündə multimedia nəzərdə tutulub. 2 ədəd wireless charging 50 Watt-a qədər. Burada 2 dənə Type-C charging portu. Həmçinin burada da belə bir cib. Ön oturacaqlar ventilyasiya, qızdırıcı və masaj yaddaş paketi ilə təchiz olunubdur. Sükanı artıq gördünüz. Flyme sound sistemi də avtomobildə. İkinci sıra oturacaqlar ventilyasiya, qızdırıcı ilə təchiz olunub. Elektron tənzimlənən hər iki oturacaq və üçüncü sıra oturacaq da burada var. Burada 2 dənə Type-C charging portu görürük. Burada isə soyuducu nəzərdə tutulubdur. Həmçinin arxa sərnişinlər üçün burada bir monitor da var ki, rahat-rahat əyləşib filmə baxa bilərsiniz. Burada isə hətta Type-C portu var. Üçüncü sıra oturacaqlarda əyləşən sərnişinlər üçün. Həmçinin üçüncü sıra oturacaqlar da qızdırıcı ilədir. Gəlin avtomobilin sizə arxasını da göstərim. Arxanda belə bir dizayna malikdir avtomobil. Fikirlərinizi şərhlərdə gözləyirəm.